Azərbaycan ordusunun Laçın rayonunda həlak olan hərbi qulluqçusu, 2003-cü il təvəllüdlü Xudiyev Samir Səmədoğlu ilə Bakının Sabunçu rayonu Ramana qəsəbəsində yerləşən evlərində vida mərasimi keçirilib. Mərasim zamanı mediaya müsahibə verən atası oğlu ilə fəxr etdiyini dilə gətirib. Təfərrüatlar video reportajda. Qorxmaz bir oğul idi. Bax, bəlkə atası yap deyirəm. Tərifləmirəm oğlumu. Həqiqətən. Gözü qara oğlan idi. Döyüşdən heç vaxt çəkilmir. Ovskiyə gəldi. 8-10 gün Ovskiyə gəlmişdi. 3 ay bundan qabaq. 2 gün qaldı. Ged ata darıxıram uşaqlar götürür. Mən gedirəm. Polda yeriyə bilmirdi. İdman. Dağlarda o kadar idman eləmişdi ki. Valla düz polda yeriyə bilmirdi. Yıxılırdı. Nəzə gülüşdük. Ged ata Allahın üzrə ölgənməmişəm pola. Belədir. O, həqiqətən onu türkləri yetişdirmişdi. Əsl vətənpərvər oğul kimi böyümüşdü. Vətənpərvər idi. Onun həmişə əmsi də qazidir. Onun birinci Qarabağ savaşının qazisidir. Məndə ki, çətinlik mühasirədən çıxmış, 93-də mühasirədən çıxmış, danışırdım ki, yaralı əmi onu necə çıxartmışam, necə olub, nə tər olub. Həmişə qürurlandı, fəxr edirdi, ata, çalışacağım, mən də sənin kimi, sənin başını uzadım, heç vaxt utandırmayam. Bugün mən həqiqətən utanmıram, başımı uzatıram ki, mənim oğlum məni bu cür şəhidli zirvəsində yücəldim, məni ata kimi dağlara, göylərə qaldım. Yeri cənnət olsun. Bütün şəhidlərin yeni cənnət olsun. Qazilərimizə də can sağlığı arzu edirəm. Allah şəfa versin. Qədər. Otur. Ateş. Otur. Ateş. Kişi aşağıda çekildi, ama burada var. Thank you.